Əziz izləyicilərim, vaxtınız xeyirli olsun. Bax bu gördüyünüz Xırdalan şəhəri 3 saylı məktəbin yanıdır. Bakı-Sumqayıt yolunun kənarı. Videoda mikrofonum bağlı qaldı, onun üçün səs əlavə edirik. Burada 13 mərtəbəli binanın 13-cü mərtəbəsində sizlərə çox gözəl bir mənzil çəkib təqdim edirəm. Mənzilin əsas giriş hissəsidir. Girdin sağda bir dənə dolab yığılıb. Yerlə isti döşəmədir, hamam sanuzeldir, onda yer isti döşəmədir. Bütün əşyalarla bir yerdə satılır. 1 kvadratı 1000 manat, 62 kvadrat 62 min manatdır. Binada iki sürətli lift, qaz, su, işıq, hər şey var. Hər şey qalır da. İçində hal-hazırda 350 manata kirayəşini də var. Buradan keçirik evin yataq otağına. Yataq otağının mebelləri zaten hamısı qalır. Mansard tipli mənzildir, sənədləşmə daxildir qiymətə. Və buradan da keçirik evin qonaq otağına. Qonaq otağında da bütün hər şey hazırdır. Üzr istəyirəm, aksesuarlar deyəcəkdim. Stol, stul, hər şey vardı. Yəni balkona çıxmaq üçün yer də mövcuddur buradan. Bu günlük bu qədər, zəng edin, daha ətraflı məlumat ala bilərsiniz. Sağ olun.